Bugün sizə bir balaca faiz dərəcələrinin bu növlərinə bağlı danışacağım. İcazə verin bunu qarşımda saxlayım, sıralamanı itirməyim, adlar yadımda qalsın. Demək, yazıda gəlirsə sizə bu haldan bir dənə chapter vermişdik, 4-cü chapter vermişdik. Bir dənə belə bir chapter vermişdik, o chapterda interest rate-lərlə bağlı bəzi məsələlər var idi. Bilmiyorum, bizim indiyə qədər keçdiklərimizin biraz başqa formada ümumiləşdirilməsi kimi buna baxmaq olar. Amma bir iki dənə də əlavə məsələ var idi. Demək, types of rates. Birinci bundan başlayaq. Faiz dərəcələrinin bu maliyyə bazarlarında müxtəlif növləri var. Bu müxtəlif növlərdə bu faiz dərəcəsinin nəyə, hansı instrumentlərə tətbiq olunması ilə müəyyən olunur. Bizim indiyə qədər öyrəndiyimiz faiz dərəcələri, belə deyək, bondlar üzərində öyrəndiyimiz, bondlardan çıxardığımız faiz dərəcələri treasury rate-lərdir. Demək, birinci adını qoyuruq treasury rate. Treasury rate Amerika hökumətinin, eminim burada nəzərdə tutulan treasury rate, Amerika hökumətinin təşkilatlardan, banklardan borc aldığı faizdir. Yəni, hansı faizlərindən hökumət borc alır, borc götürür. Bu onu ifadə edir. Faktik olaraq, treasury bondlardan çıxan spot faiz dərəcələrdir. Okay? Sözsüz ki, digər faiz dərəcələrini də buradan çıxartmaq mümkündür. Sonra, bizim digər bir rate-imiz, treasury rate-lər haqqında çox danışmaq istəmirəm, bunlarla bağlı əhdini artıq çox danışmışıq, bondlar üzərindən çıxarmışıq. Belə xüsusi bir şey yoxdur. İkinci bizə maraqlı olan faiz dərəcəsi, deyirlər, LIBOR. LIBOR faiz dərəcəsidir. Buna deyirlər, London Interbank Offered Rate. Faktiki olaraq LIBOR depozit faizidir. Yəni, bir bankın digər banka depozit yerləşdirməyə razı olduğu faizdir, belə deyək. Amma faktiki deməyə hüquqi olaraq deyək bu depozit faizidir, amma faktiki olaraq bu kredit faizidir. Niyə görə? Çünki siz başqa banka depozit qoymalısınız, bir bankın digər bir banka depozit qoyması elə o birinə borc verməsi kimi bir anlayışdır. LIBOR-u çıxarmaq üçün double A ratingli bankların bir-birinə yerləşdirdiyi depozitlərin faizləri istifadə olunur. Yəni, bir-birinə borc verdiyi faizlər istifadə olunur. Belə deyək, LIBOR deyilən bir dənə də rate var. London Interbank Bid Rate. Bu nəyi göstərir? Bu göstərir ki, bir bankın o biri bankdan depozit götürməyə razı olduğu faiz nəyə bərabərdir? Vəsait götürməyə razı olduğu faiz nəyə bərabərdir? Amma o elə də məşhur deyil. Əsas burada LIBOR faizi istifadə olunur. Yəni bizim əsas. LIBOR faizi hər gündəlik dəyişir. LIBOR faizinin, misal üçün, gündəlik əsasda bir neçə dənə bankın faiz dərəcələrinin əsasında orta faiz kimi çıxardırlar, kod edirlər. Yəni, maliyyə bazarlarında bu göstərilir. Əgər xatırlayırsınızsə, bu yaxınlarda deyəndə, yəni yaxın keçmişdə də belə deyək, bu LIBOR-la bağlı bir problem olmuşdu. Banklar, sən demə, koalisiya yaradıb bu LIBOR-u özləri tənzimləyirlərmiş. Yəni, belə deyilər, faktiki olaraq orada faiz bazar prinsiplərlə yox, hansısa bir anlaşma əsasında, qeyri-rəsmi, qeyri-formal anlaşmalar əsasında təyin olunmuş. Bu da aşkara çıxdı və cərimələndirlər. Yəni, banklar buna görə cərimələndirlər. İstəsəz, bununla bağlı açıb internetdə oxuya bilərsiniz və LIBOR, nə bilim, nə yazmır, LIBOR problem yazın, yəni LIBOR təxminə bu məzmunda belə bir şey yazın, LIBOR crisis yazın, nəsə belə bir şey yazın. Görəcəksiniz ki, buna bağlı maraqlı məsələlər çıxır. Əgər maraqlısı olsa, girib baxarsınız. Faktik olaraq LIBOR double A ratingli, yəni 2A ratingli kredit təşkilatlarının belə deyək, bir-birinə borc verib borc alma faizləridir. Bu da istifadə olunur. Sonra Federal Funds Rate. Demək, belə bir dənə də rate var. Mərkəzi bankımızda, bilirsiniz də, banklar məcburi ehtiyat normaları saxlayırlar, məcburi vəsaitlər saxlayırlar. Bəzə
bəzən olur ki, mərkəz bankdakı hesabda vəsaitlərin həcmi bir növ bu lazım olan normadan yuxarı ola bilir. Yəni artıq vəsait toplanır ora. Bu da Amerika təxmini Amerikadakı belə deyək idarəetmə bu formalara da keçirir. Məcburi ehtiyatlar var. Təşkilatlar məcburi ehtiyat saxlayırlar Federal Reserve-də, onların mərkəz bankında. Belə deyək. Və əgər overnight şəkildə, yəni bir gecəlik, bir günlük deyək, borclar versələr bir-birinə təşkilatlar, həmin o artıq fondlardan, o bizdə Federal Funds Rate-i formalaşdıracaq. Okay. Bir növ bir təşkilatın digərinə həmin orada olan vəsait hesabına verdiyi borclar, overnight verdiyi borclar, qısa müddətli verdiyi borclar bizdə Federal Funds Rate-i formalaşdırır. Bir dənə də rate var, bunu haqqında da qısaca məlumat verim. Repo rate. Repo rate nədir? Repo, repurchase sözünün belə deyək, qısaldılmış versiyasıdır. Repo deyəndə siz bir növ secured lending nəzərdə tutursunuz. Bir növ girovlu borc vermək kimi bir şey nəzərdə tutulur. Repo nədir? Deyək ki, sizin əlinizdə hansısa bir aktiv var, hansısa bir deyək, qiymətli kağız var, bond var və s. Siz bu bondu satmaq istəmirsiniz, amma sizə qısa müddətli dövrdə vəsait lazımdır. Siz nə edirsiniz? Həmin aktivi aparıb hansısa bir təşkilata satırsınız. Amma razılaşırsınız ki, bir neçə gündən sonra onu biraz daha baha qiymətə geri alacaqsınız. Buna deyilər repurchase agreement. Repurchase edirsiniz, onu geri alırsınız. Burada risk çox aşağı səviyyədədir, ona görə ki, yəni digər tərəf onu geri almasa belə, bizdə artıq qiyməti kağız var, hansısa bir aktiv var. Biz o aktivi bazara çıxarıb satıb, çox, bəlkə itki olsa çox kiçik itkilərlə bu situasiyadan çıxa bilərik. Amma ümumi vəsaitin qayıtmama və default olma riski yoxdur. Bizdə xırda etkilər burada mümkündür. Reverse repo da deyilən bir şey var. Yəni, bunun danışdığımızın tərsidir. Bir növ siz alırsınız, vəsaiti alırsınız və borc verirsiniz, bir növ vəsait verirsiniz və sonra onu sizdən daha baha qiymətdə geri alırlar. Bu da olur bizdə reverse repo. Okay. Repo əməliyyatları da budur. İndi gəlin bir dənə risk-free rate nə deməkdir? Bununla bağlı danışaq. Demək, bu ümumiyyətlə FRM çərçivəsində və belə deyək, bazar praktikasında risk-free rate çox vacib bir konsepsiyalardan biridir. Risk-free rate deyəndə tam mahiyyət olaraq belə, dərinə getsə, sözün tam mahiyyətində varmağa çalışsa, o zaman risk sıfır olan, yəni heç bir risk sizə heç bir risk gətirmədən əldə edə biləcəyiniz gəlir faizini ifadə edən bir faiz göstərir. Yəni ki, siz gətirən heç bir risk edəmədən bu faizi qazana bilirsinizsə, əslində, sıfır risk risk çərçivəsində bunu əldə edə bilirsinizsə, buna bilir risk rate. Tam risk rate yoxdur. Yəni, real olaraq, tam riski olmayan heç bir instrument olmadığına görə, tam risk free rate anlayışı da düzgün deyil. Amma risk free rate-ə yaxın gələn rate-lər var. Burada danışdığımız rate-lərin, burada adını çəkdiyimiz rate-lərin böyük əksəriyyəti risk free rate kimi istifadə olmamış. Treasury rate-lər Amerika hökumətindən alınır. Libor çox yüksək reytingə malik olan, yəni AA reytingə malik olan təşkilatların borc vermə, borc alma faizləridir və bunların default ehtimalı kifayət qədər aşağıdır. Biz indi reytinglərin bağlıqlarınızı olanda, ona gəlib çıxanda görəcəksiniz ki, orada mənə statistika olacaq, görəcəksiniz ki, əslində o reytinglər təşkilatın hansısa bir periodda default eləmək ehtimalını özündə əks elətdirir. Məsəl üçün, AAA reytingli, 3 dənə A reytingli təşkilatın bir il ərzində default eləmək ehtimalı, yəni bugündən deyək, bir il ərzində default eləmək ehtimalı sıfıra bərabərdir. Amma 2 ilə, 3 ilə və hansısa biraz uzun periodda onu default eləmək ehtimalı var. Nə mahiyyəti var? Nə məna kəsb edir bu? Bir il ərzində, yəni belə götürün, reyting verilənə bir il
heç bir triple A ratingli təşkilat default eləmir. Triple A ratingini verdiyindən sonra, deyək 2 ildən sonra, 3 ildən sonra bu default ehtimalı məliyyətli deyəsən 2-də də yoxdur. Bir az uzun müddətə gedəndə, 10 ilə gedəndə, məsələn 10 illik harcını götürəndə rating veriləndən 10 il sonra triple A ratingli təşkilatların artıq onda neçə faizi səhvələrimizə default edir. Yəni, mindən biri, yəni səhv belə bir hal olur. Çünki faizləri düzgün xatırlamaya bilərəm. Çox xərç edirəm, elə belə, necə deyək, şərti faiz kimi qəbul edin, hansısa bir faiz mövcudur. Amma reytinglər aşağı düşdüyücə, o periodlar ərzində bunların default eləmək ehtimalları da artır. Misal üçün, double A reytinglər nisbətən daha aşağıdır. Yəni, daha yuxarı default reytinə malikdirlər. Tutalım ki, spekulativ grade olan təşkilatları, deyək ki, BBB və s. qədər. Bunların bir il ərzində default eləmək ehtimalları mövcuddur. Yəni, aşağı getdiyicə laf yüksəkdir və s. Bu reytinglər bu default ehtimallarına əksəyətdirir. Double A reytingi qısa müddətli dövrdə demək olar ki, praktik olaraq default eləməyən kateqoriyadır. Ona görə də onların bir-birinə verdiyi borc risk-free sayılır. Yəni, onların aldıqları verdikləri borc, qısa müddətli borc riski olmayan bir investisiya kimi qəbul olunur. Və ona görə də onun reytini də, Libor'un reytini də bəzən biz risk-free rate kimi qəbul edirik. Düzü, bu 2007-2008 böhranından sonra Libor'un risk-free rate kimi önəmi artıq aşağı düşdü və demək olar ki, heç bir yerdə Libor'u risk-free rate kimi artıq qəbul eləmir. İndi bəzən edirlər, bəzən eləmirlər, amma əsas bu dəqiqə overnight index swap deyilən bir dənə şey var, rate var, OIS. Həmin OIS-in rate-i, fix rate-i bizi üçün demək, risk-free rate kimi bazar, ən çox bu dəqiqə bazarda istifadə olunan rate-lərdən biridir. Amma ona da vaxtı gələndə danışarıq, swaplarla bağlı danışarıq, ona bağlı danışarıq. Faktik olaraq Libor'a oxşar bir rate. Sonra Federal Funds rate-i də, orada da belə deyək, vəsait kifayət qədər etibarlı sayılır və qısa müddətə verildiyinə görə riski aşağı olduğu hesab olunur. Buna görə bunu risk-free rate kimi qəbul eləmək olar. Repo-nda, əslində elə əvvəldə repo-nə bağlı danışanda mən də qeyd elədim ki, bu təminatda bir borç faizi olduğuna görə, yəni siz bunu təminat əsasında verdiyinizə görə, faktik olaraq bunu risk-free rate kimi qəbul eləyə bilərsiniz. Bir növ siz investisiyanı itirmək şansınız, belə deyək, vəsaiti itirmək şansınız çox aşağıdır. Buna görə də sizdə repo rate-lərdə risk-free rate kimi hesab oluna bilər. Sonra burada digər məsələlər qeyd olunub çapdırda. Demək, interest rate-lər necə ölçür, bununla bağlı geniş şəkildə danışılır. Bunları biz artıq 100 dəfə öyrənmişik, 100 dəfə tətbiq eləmişik. Yəni, discount faktor necə çıxır, nə bilim, necə discount edirik, continuous compounding nədir, semiannual nədir, quarterly nədir və s. Bunlar haqqında danışmışıq. Sonra par nədir burada var, sonra yield nədir, bunun haqqında burada var. Treasury zero rate-lərin, yəni bizim spot rate-lərin çıxarılması ilə bağlı burada danışılır, bunu da eləmişik. Forward rate-lər filan, bunlar hamısı var. Bir dənə bizim burada öyrənmədiyimiz əsas məsələ forward rate agreement-dir. Okay. Hansı haqqındakı mən istəyərim də biraz danışım, məlumat verim. Sonra da artıq bununla bağlı bu mövzunu yekunlaşdırmış sayılırıq. Then forward rate agreement nədir? Swaplar yadınıza gəlir. Swapları biz necə qəbul edirdik? Deyirdik ki, hansısa bir fix rate var və biz bir növ bu müəyyən periodda, müəyyən bir maturity period ərzində, buna deyək, tenor ərzində, son 3 il ərzində, hər 6 aydan bir bu fix rate-i ödəməyə razıyıq, yəni almağa razıyıq. Qarşılığında float ödəməyə və ya almağa deyək ki, razılıq veririk. Yəni, bir tərəf hər 6 aydan bir fix rate, bir tərəf isə float rate ödəyir və nəticə etibarilə bizdə bir swap agreement deyilən bir agreement formalaşır. Interest rate swaplardan danışmışdıq biz və burada demişdik ki, əslində bir dənə principle, notional principle müəyyən olunur, yəni şərti bir məbləğ müəyyən olunur. Bu məbləğ borc məbləği deyil, sadəcə ümumi şərti bir məbləğdir. Bu şərti məbləğin üzərində bir tərəf fixdir, bir tərəf də float ödəyir və nəticə etibarilə bizdə float formalaşır. Və
bunun da hansı əhəmiyyətli olduğunu qısaca qeyd eləmişdim. Demişdim ki, ola bilər sizdə aktivləriniz float-dadır, amma passivləriniz fixed-dədir. Siz hər iki tərəfi float ya hər iki tərəfi fixed eləmək istəyirsiniz. Bunun üçün swap-ı istifadə edə bilərsiniz. Yəni belə bir şey mümkündür. Swap-la bağlı ayrıca bir dərsimiz olacaq. Amma siz FRA-ya belə təsəvvür edin. FRA hesab edin ki, swap-un bir nəməsidir. Swap-un bir ödənişi olan versiyasıdır. Yəni siz bu gün razılaşırsınız ki, hansısa bir fix faizi kimə ödəyəcəksiniz? Belə fikirləşin ki, siz fix faizdən kiməsə borc verəcəksiniz. 3 aylıq ya 5 aylıq deyək. 3 aydan sonra kiməsə 3 aylıq borc verəcəksiniz. 5% ilə faizlər üzərində. Okay? Və belə deyim, burada ödəniş əl dəyişməsə də, ödəniş olmasa da, burada siz həmin periodda, siz o borcu verməyə başlayacağınız periodda bazardakı faiz dərəcəsinin çox və ya az olmasından asılı olaraq uda və ya ucuza bilərsiniz. Düzdür? Misal üçün belə fikirləşək. Deyək ki, biz bu tarixdə durmuşuq. Razılaşırıq ki, 3 aydan sonra kiməsə 3 aylıq borc verəcəyik. Və borc faizində təyin eləmişik 5%. Yəni, bunu burada təyin eləmişik. Okay? Zaman keçdi, biz gəldik, çıxdıq bura. İndi baxırıq, bazarda faiz dərəcələri 4%-dir. Okay? Bazarda 3 aylıq faiz dərəcəsi 4%-dirsə, siz burada 1% udmuş sayılırsınız. Yəni, bu sizin qazancınızdır. Çünki siz əvvəldən 5%-dən borc verməyə razılaşmışsınız. Yox, əgər bazarda faiz dərəcəsi 6%-dirsə, siz burada udmuş sayılırsınız. Çünki siz artıq faiz dərəcəsi bir növ 6% olduğu halda 5%-dən borc verməyə razısınız. Çünki bundan razılaşmanız var, müqaviləniz var. Okay. Siz bunu belə də fikirləşin. Adi əmtəə satışı alışı. Deyək ki, əvvəlcədən razılaşmışsınız ki, hansısa bir qiymətə, hansısa bir əmtəəni alacaqsınız və ya satacaqsınız. Belə deyək, bugün bu alqı-satqı baş vermirsiniz, deyək, gələcək müqavilə bağlayırsınız. Amma həmin o gələcək tarixi, alqı-satqı tarixi çatanda bazarda hansı qiymətin olmasından asılı olaraq biz itkinlə və ya mənfəətlə qarşılaşa bilərik. Bu da onun kimi bir instrumentdir. Sadəcə burada, belə deyək, qiymət rolunu faiz dərəcəsi oynayır. Əslində, FRA-də, Forward Rate Agreement-də, siz real borc vermirsiniz. Real borc vermək həyata keçirilmir. Ümumiyyətlə, bu tip instrumentlərdə bir qayda olaraq borc verilməsi olur. Burada nə edirlər? Burada sadəcə, kimsə faiz dərəcəsi riskinə qarşı özünü sığortalamaq üçün belə bir agreementə girir və zamanı çatanda borc vermədən belə bunu bu əməliyyat, bu belə deyək, borcu settle edirlər. O aradakı fərqi biri o birinə ödəyir. Bunun yanında artıq müqavilə başa çatmış sayılır. Faktiki olaraq biz bu tarixdə, yəni bu 025 tarixində müqaviləni yekunlaşdırır. Amma müqaviləmiz elə görünür ki, güya biz burada 3 aylıq borc verməyə razılaşmışıq. Amma əslində biz 3 aylıq borc verməyə razılaşmamışıq. Yəni, 3 aylıq borc vermirik, belə deyək. Biz nəyini yürürük? Gəlirik, çatırıq bura, bu tarixə çatırıq. Burada baxırıq, deyək ki, 5% tutalım bizim razılaşdığımız faizdir. Bazarda faiz dərəcəsi 4%-dir. Demək, biz 1% udmuş sayılırıq. Notionalımızda deyək ki, 1 milyondur. Yəni, 1 milyon üzərində, 1 milyon güya borc verməyə razılaşmışıq. Notionalımız 1 milyonsa biz bu 1 milyonun bu 3 aya düşən 1%-ni belə deyək. 5 çıxılsın 4%, vurulsun 0.25, çünki bizdə 3 aylıq bir periyoddan sonra gəlir. Vurulsun 1 milyon. Və bunu tapırıq. Bunu artıq uduzan tərəf, udan tərəfə ödəyir, belə deyək. Bu krediti alan tərəfdə, bunu krediti alan tərəf kimi qəbul edək. Bunu bir tərəfə, o bir tərəfə ödəyir. Bunun yanında əməliyyat yekunlaşmış sayılır. Bu əməliyyata deyirlər cash settlement. Bunun adı cash settlement-dir. Ümumiyyətlə, settlement sözü sizin çox qarşınıza çıxacaq burada. Settlement əməliyyatın yekunlaşdırılması deməkdir. Əməliyyatın sona çatdırılması deməkdir. Bondda settlement price sözünü görsəz, bu nəyə ki, konkret alqı-satqı qiymətindən əməliyyat başa çatdı, yəni alqı-satqı əməliyyat başa çatdı.
əməliyyatın qiymətindən söhbət gedir. Cash settlement görsəz, bu deməkdir ki, hansı əməliyyat pulun bir tərəfdən digər tərəfə ödənməsi yoluna həll olunur. Cash settlement-ə biz bu derivativlərdə tez-tez rast gələcəyik, amma bəzən cash settlement olmaya da bilir. Yəni, o adi settlement-də siz deyək ki, əmtəni və ya bondu verib, əvəzinə deyək pulu alırsınız, bu sizdə belə deyək, settlement-i ətə keçirmiş, belə halda settlement-i ətə keçirmiş sayılırsınız. Amma cash settlement-də ola bilər ki, siz orada ancaq qazancı və ya itkini deyək, bir-birinizə ödəyirsiniz. Cash settlement adətən o instrumentlərdə həyata keçirilir ki, orada ya bu instrumentin özü, alınıb-satılan instrumentin özü, alınıb-satılan aktivin özü faktik, fiziki olaraq yer dəyişmək edə bilmir və virtual bir aktiv olur, yəni real bir şey olmur. Bu indekslərlə zamanla bağlı məsələlər olacaq, bu qabağımıza çıxacaq. Ya da ki, nə bilim, bu əməliyyatın xarakteri, müqavilənin xarakteri bunu bu formaya gətirib çıxarır, ona görə biz cash settlement edirik. Okay? Bu belə. FRA-nin dəyərini tapmaq lazım olur tez-tez. Yəni, FRA-ya girmişik, FRA müqaviləsini bağlamışıq. Bir çox hallarda ekspertlərə maraqlı olur və ya elə deyək, təşkilatlara maraqlı olur ki, və bu bağladığımız FRA müqaviləsinin bugünkü dəyəri, yəni bugünkü bizə faydası nəyə bərabərdir? Faktik olaraq heç kimə, heç kimə borc vermir, yəni ortada böyük məbləğdə pulun ötürülməsi məsələsi yoxdur, ancaq ortada qazancdan söhbət gedir. Və biz bu qazancı bizim aktiv kimi qiymətləndirə bilərik, yəni bunun dəyərini tapıb öz aktivimiz hesab edə bilərik. Okay? Və nə bilim, qazancımız, gəlirimiz hesab edə bilərik. Bunu necə qiymətləndirirlər? İki dənə situasiyaya baxaq. Birinci deyək ki, birinci, yəni bir dənə terminologiya məsələsində baxaq. FRA-yı bir dənə qeyd edəndə adətən tam aylarına qeyd edirlər. Deyək, 9 rulesun 12 FRA-yı yazılıbsa, 9 aydan sonra 3 aylıq borc vermək kimi bir məsələ başa düşməlisiniz. Deyək, siz 9 rulesun 12 FRA-yı bağlamışsınız. Yəni, bugündən 9 ay sonra 12 aylıq borc verməyə bir növ razısınız. Və bunun da faiz dərəcəsi 5%-dir. Okay? Gəlin, burada iki dənə anlayış ayıraq. Bura deyək T1, bura deyək T2. Okay? Adətən FRA-lərin prinsipulu, bu notional prinsipulu 1 milyon çərçivəsində olur. Bir qədər olaraq 1 milyon üzərində olur, səhvlənməmsə. Prinsipulumuz 1 milyon kimi təyin olunub. İndi biz burada durmuşuq. S025-dən. Okay. Biz müəyyənləşdirməyə çalışırıq ki, bu FRA-nin dəyəri nəyə bərabərdir? FRA biz üçün nə əhəmiyyət kəsb edir? Yəni, bunun dəyəri nədir? Birinci, siz baxmalısınız ki, deyək, bugünə, bugünkü tarixə, həmin o T1-dən T2-yə olan forward rate, faktik olaraq oradan ora tətbiq olunacaq faiz nəyə bərabərdir? Sizdə deyək spot rate-lər var. Misal üçün, bu iki tarixin spot rate-ləri var. Bir də bu var. Düzdür. Siz buradan çıxartmalısınız ki, buradan bura tətbiq olunan faiz bugünkü kontekstdə baxanda neçə bərabərdir? Tam hesabladınız, çıxdı ki, həmin o forward rate, bugünkü çərçivədə baxanda bizim o forward rate-imiz 7%-dir. Okay. Siz də 5%-lə borc verməyə razılaşmışsınız. Okay. Siz borc verən tərəfsiniz. 7% görünməsi sizin üçün yaxşı bir xəbər deyil də siz burada itirirsiniz. Okay. Nə qədər itirirsiniz? İtkiniz nə qədərdir? Gəlin bunu dəyərləndirək. Bunu dəyərləndirmək üçün biz əslində belə deyək, belə bir şey eləməliyik. Götürməliyik, bu ikisinin arasındakı fərqi tapmalıyıq. 5%, çıxsın 7%. Bunu vurmalıyıq 0.25-ə, çünki bu periyoda tətbiq olunacaq bir borcdur. Bunu da vurmalıyıq 1 milyona. Amma bu, həmin bu tapdığımız məbləğ, bunun future value-sudur. Bunun gələcək dəyəridir. Təzdən bunu bugünkü günə də discount eləmək lazımdır. Yəni, bu tapacağımız dəyər bizim belə deyək, əgər bu faizlər dəyişməsə, oradan ora olan faiz 7% olaraq qalsa,
Elə deyək. Biz bu T1-ə çatanda bizim əldə edəcəyimiz və ya itirəcəyimiz məbləğdir. Okay? Bu halda itirəcəyimiz məbləğdir. Amma bu gələcək future value-dir. Yəni T1-də bizim əldə edib etməyəcəyimiz, əldə edə biləcəyimiz və ya itirə biləcəyimiz bir məbləğdir. Onun real dəyərini, bugünkü dəyərini tapmaq üçün biz onu present value-sünü tapmalıyıq. Bugünkü günə discount eləməliyik. Və discount eləyəndə siz mütləq qaydada T2 tarixindən discount eləməlisiniz. FRA-nin xüsusiyyəti də bundan ibarətdir. FRA hesab edir ki, düzdür, siz əslində o fərqi T1-də alacaqsınız. Yəni, borc verməyəcəksiniz, fərqi T1-də alacaqsınız. Amma hesab edir ki, sizin əslində kontraktınız növ T2-də məcbur eləyəcək. Növ elə bir müqavilə bağlamışsınız ki, o T2-də məcbur eləməlidir və siz o faydanı T2-də götürməlisiniz. Okay? Amma kontrakt elədir ki, siz onu T1-də götürürsünüz. Ona görə siz onu discount edib fərqi bir-birinizə ötürməlisiniz. Belə deyək, dəyəri bu formada təyin olunmalıdır. Ona görə də biz bunu təzdən vururuq. Deyək, continuously compounded interest rate-imiz 9 aylıq bizdə deyək, 3% olsa, biz bunu da vurmalıyıq. Y üstündə mənfi 0,03 vurulsun 0,75 deyək. Bu formada belə bir şey eləsəz, bu formada belə bir qiymətləndirmə aparsanız, siz artıq bu FRA-nin qiymətinin nəyə bərabər olduğunu, dəyərinin nəyə bərabər olduğunu tapmış olarsınız. Okay? Aydın olmayan nəsə var, yoxsa yoxdur? İnstrumentin özü ilə bağlı, qiymətləndirmə ilə bağlı, nəsə aydın olmayan bir şey varsa, zəhmət olmasa deyin, o əsasda da izah edək.